Dərmanlar 3D printerdə hər kəsə fərdi olaraq çap ediləcək. Milli Standartlar və Texnologiya İnstitutunun məlumatına görə, alimlər apteklərdə dərmanların sizin üçün uyğun olan dozada çap etdirməyə imkan verəcək standartların və təhlükəsizlik protokollarının hazırlanmasına kömək edir. Dərman qəbul etməyi sevməyən uşaqlar üçün şokolad ətirli həblər, vaxtında həblərini içməyi unudan böyüklər üçün isə bir neçə dərmanın bir tabletdə birləşdirilməsi nəzərdə tutulur. Qeyd edək ki, 2015-ci ildə Qida və Dərman İdarəsi epilepsiya xəstələrinin dərmanları üçün ilk 3D çap printer olan Spritam-ı rəsmi olaraq təsdiqləyib.